Sumqayıt şəhər icra hakimiyyəti başçısının Corat qəsəbə inzibati ərazi idarəsi üzrə nümayəndəliyinin hesabatı keçirilib. Tədbiri giriş sözü ilə açan Sumqayıt şəhər icra hakimiyyəti başçısının birinci müavini Faiq Kərimov bildirdi ki, şəhərimizdə də abadlıq quruculuq işləri Zakir Fərəcov şəhər rəhbərliyinə təyin olunduqdan sonra böyük vüsət alıb. Sumqayıt sanki nəhəng tikinti meydançasına çevrilib. Məhəllə və mikrorayonlarda əhalinin yaşadığı binaların dam örtüklərinin, lift sisteminin yenidən qurulması, həyətlərin abadlaşdırılması, yaşıllaşdırılması, daxili yolların yenidən asfaltlanması, binaların zirzəmilərinin çirkab sularından təmizlənməsi, qurudulması və dezinfeksiya işləri həyata keçirilir. Şəhərin arxitekturasına xələl gətirən obyektlərin tikintisi dayandırılıb və bəziləri isə sökülərək yeri abadlaşdırılıb. Şəhərin bir sıra vacib əhəmiyyət kəsb edən şose yolları, o cümlədən şəhər daxili yükü xeyli azaldan Çevkasi küçəsinin avtomobil şosesi, Corat və Hacı Zeynalabdin qəsəbələrinin, eləcə də əhalinin sıx yaşadığı Qurt dərəsi bağlar masivinin əksər yolları yenidən asfaltlanıb və abadlaşdırılıb. Şəhərimizin giriş qapısı olan Sür küçəsinin ensiz yollarının xeyli enləndirilməsi, beləliklə də təhlükəsiz hərəkət imkan verən hərəkət zolaqlarının sayının artırılması işi həyata keçirilib. Şəhərin Azərbaycan prospektində, o cümlədən Heydər Əliyev prospekti və onunla kəsişən bir sıra küçələrdə binaların milli ornamentlərlə özündə əks etdirən daş üzlüklərlə üzlənməsi işi davam edir. Demək olar ki, şəhərimizdə mövcud olan bütün uşaq bağçalarının dam örtükləri təzələnib, istilik sistemi yenidən qurulub. Bir çoxunda təmir işləri həyata keçirilib və bu sahədə bəzi neqativ hallara son qoyulub. Şəhərin Heydər Əliyev parkında Heydər Əliyev mərkəzinin inşası işləri davam etdirilir. Nəsimi parkının yenidən bərpası, ən vacibi də Sumqayıt dəniz kənarı bulvarın salınması işləri sürətlə davam etdirilir. Daha sonra çıxış edən Sumqayıt şəhər icra hakimiyyəti başçısının Corat qəsəbə inzibati ərazi dairəsi üzrə nümayəndəsi Cəmil Quliyev bildirdi ki, qəsəbənin su kanalizasiya işləri bərpa edilmişdir. 150 mm-lik polietilen borularla 300 paqometr artıq yeni kanalizasiya xətləri çəkilib. 9 yerdə mərkəzi kanalizasiya xətlərində xidmət quyuları bərpa edilərək yeni qapaqlar qoyulub. 2 yerdə yağış qəbul edicilər quraşdırılaraq 120 paqometr uzunluğunda 200 mm-lik drenaj xətləri çəkilib. Qəsəbədə elektrik enerji təminatının normallaşdırılması istiqamətində bir çox işlər yerinə yetirilib. Qəsəbə daxili üzrə 700 metrdən çox köhnə naqillər, 14 ədəd köhnə dirəklər dəyişdirilib. Qəsəbədə qaz təminatının yaxşılaşdırılması istiqamətində 2-ci və 3-cü məhəllələrini əhatə edən ümumilikdə uzunluğu 1500 paqometr yeni dairəvi qaz xətlərinin çəkilişi tam başa çatdırılıb və sakinlər təbii qaza təmin edilib. 8 ədəd qaz tənzimləyici şkaflar təftiş edilib, 2 ədəd yenisi quraşdırılıb, smart tipli sayğaclar qoyulub. Digər çıxış edənlər də bildirdilər ki, 7 saylı orta məktəbin istilik qazanxana sistemində əsaslı təmir işləri yerinə yetirilib, məktəbin 100 kvadrat metrdən çox köhnə pəncərələri yeni plastik pəncərələrlə dəyişdirilib, həyətində təmizlik, abadlıq işləri aparılıb, idman zalları əsaslı, sinif otaqları və dəhlizlər cari təmir edilib. Bütövlükdə məktəbin dam örtüyü tam yenilənib. İlin əvvəlindən qəsəbə üzrə küçə və yollara 4500 kvadrat metr, son 4 rüb ərzində isə 10000 kvadrat metr asfalt örtüyü vurulub, 78 ədəd küçə işıqlandırıcıları quraşdırılıb. Bu da bütün qəsəbə sakinlərinin dərin minnətdarlığına və sevincinə səbəb olub. Hesabatın sonunda sakinlərin şikayət və təklifləri dinlənilib. Bəzi məsələlər yerindəcə həll olunub. Araşdırılması zəruri olan məsələlər isə qeydiyyata alınaraq, aidiyyatı orqanlara çatdırılması üçün nəzarətə götürülüb. Şəmsdan Fikrətli, Kamil Quliyev, Dünya TV.